Hörmətli vergi ödəyiciləri, 2023-cü ilin may ayı üzrə aşağıda sadalanan bəyannamələr 20 iyun tarixindən gec olmayaraq vergi orqanına təqdim edilməlidir. Uduşlardan və ya mükafatlardan əldə edilən gəlirdən ödəmə mənbəyində tutulan vergi, əlavə dəyər vergisi, aksizlər, yol vergisi, mədən vergisi, daşınmaz əmlak üzrə sadələşdirilmiş vergi, pul vəsaitlərinin nağd çıxarılmasına görə sadələşdirilmiş vergi. Xatırladılır ki, hesabat dövrü üzrə vergi tutulan və ya vergidən azad edilən əməliyyatlar aparan vergi tutma obyektləri olan vergi ödəyicisi tərəfindən hesabatın müəyyən edilən müddətdə təqdim edilməməsinə görə 40 manat məbləğində maliyyə sanksiyası tətbiq edilir.